ekrana yaxın oturur millət. Yeraltı ictimai televiziyanın efirindədir. Yeraltıda tək-bətək söhbət var. Bir də patlatmışıqsa deməli qara çıxırlıyam, sən də ay gülümsən. Kəsərli sözlə söhbəti bağlamaq hər kəsin işi deyil. Yapon və Epi bunu bacaracaqlarını iddia edirlər. MC-lər rap battle-da elə toz qaldırdılar ki, bundan sonra çətin yuxuya gedək. Yaponun hələ də arzusu rap çalmaq. Yeraltı. Aprelin 6-sı gecə saat 1-ə 25 dəqiqə qalmış.